Nasir Ceyhun Bayramov Belçika krallığının ölkəmizdə səfərdə olan xarici işlər, Avropa işləri, xarici ticarət və Federal mədəni institutlar naziri Hacci Əli Həbibi və rəhbərlik etdiyi nümayəndə heyətinə qəbul edib. Bu barədə Azərbaycan xarici işlər nazirliyinə məlumat verilib. Bildirilib ki, Nasir Ceyhun Bayramov və həmkarı Hacci Əli Həbib arasında tək-bətək görüş daha sonra hər iki tərəfin nümayəndə heyətlərinin iştiraki ilə geniş tərkibdə davam edib. Görüş zamanı Azərbaycan-Belçika arasında iki tərəfli və çoxtərəfli formatda larda əməkdaşlıq məsələləri, habelə regional məsələlər barədə fikir mübadiləsi aparılıb. Bölgəmizdə yeni reallıqlar kontekstində Belçika ilə iqtisadi, mədəni, ticarət, alternativ enerji, yüksək texnologiyalar, tip və əczaçılıq və digər sahələrdə müvafiq əməkdaşlığın daha da genişləndirilməsi imkanları olduğu bildirilib. Müzakirələr zamanı Ermənistanın 30 ilə yaxın dövr ərzində Azərbaycanın ərazilərinin işğalına, 9 şəhər və 300-dən yuxarı kəndin dağıdılmasına, etnik təmizləmə siyasətinə diqqət yönəldirlər. Bu post-münaqişə dövründə mövcud regional vəziyyət və reallıqlar, Azərbaycan tərəfindən Ermənistan ilə münasibətlərin normallaşdırılması, sülh müqaviləsinin imzalanması, bölgədə nəqliyyat və kommunikasiyaların açılması eləcə də sərhədlərin delimitasiyası istiqamətində göstərilən səylər barədə qarşı tərəfi ətraflı məlumatlandıran Nasir Ceyhun Bayramov Ermənistanın davamlı qeyri-konstruktiv yanaşma sərgilədiyini, hərbi siyasət təxribatlar törətdiyini, öhdəliklərindən boyun qaçırdığını, üçtərəfli yanan təminat müttəqallarına zidd dollar axlaçın yolundan hərbi və mina təhdidinin davam etdirilməsi üçün sui-istifadə olunduğunu bildirib. Görüşdə nazir Ceyhun Bayramov tərəfindən Azərbaycan tərəfinin təşəbbüskarı olduğu sülh gündəliyə bu çərçivədə ölkəmizin konstruktiv yanaşması və müvafiq zəirləri müqabilində Ermənistanın ziddiyyətli və təxribatçı mövqeyə haqqında müqabil tərəfə məlumat verilib. Xüsusilə Azərbaycanın Qarabağ bölgəsində yaşayan erməni sakinlərin reinteqrasiyası səylərinə Ermənistanın hər vəc amanətçi Lütfü öyrətməsi Laçınxan kəndi yolu ətrafında yalan ittihyalar yayması qeyd olunub. Laçın yolundan gündəlik əsasda erməni sakinlərin keçişliyi, əraziyə böyük həcmli yüklərin daşınması üçün Ağdamxan kəndi yolundan istifadənin Azərbaycan tərəfindən təklif olunduğu xatırlanıb. Nasir Ceyhun Bayramov eyni zamanda bölgədə onilliklər boyu Azərbaycana qarşı aparılan işğalçılıq siyasətinə bəzi dövlətlərin göz yummasının, həbələ post münaqişə dövründə Azərbaycana qarşı aparılan qara yaxma kampaniyasının siyasi liyasadən başqa bir şey olmadığını diqqətə çatdırıb. Bütün bunlarla əlaqədar bölgədə Avropa İttifaqı missiyası kimi beynəlxalq təşəbbüslərin Ermənistan tərəfindən sui-istifadə edilməsinə imkan verilməməsinin zəruriliyi vurğulanıb. Azərbaycanın hər zaman sülh və təhlükəsizlik şəraitində ölkəmizin ərazi bütövlüyü çərçivəsində birgə yaşayışın, inkişaf və rifahın tərəfdarı olduğu və bu istiqamətdə səylərinin davam etdirəcəyini diqqətə çatdırıb. Daha sonra keçirilmiş mətbuat brifinqində nazirlər görüşün nəticələrinə qar bayanatlarla çıxış edib, jurnalistlərin suallarına cavablandırıblar.